Şuşadan Turana uzanan imzalar. Regiona sülh ve emnamanlık getiren bir beyanname. Emektaşlığın, inkişafın bariz bir nümunesi. Bu heç bir dövlətə qarşı yönelmeyibdir. Regionun geosiyasi vəziyyətini karakterize edir. Türkiye yeniden, belə deyək de, Azərbaycana resmen girmiş oldu. Tarixi bir sənətdir. Daha yeni müqavirlərlə bu inkişaf etdirilsin. Azərbaycan, Türkiyə, İran, Gürcistan, Rusiya birliğinden söhbət gedir. Bu beyannamanın her bir maddesinde yalnız emektaşlıktan pozitif değişikliklerden bahs olunur. Sponsorlar: Minbərəkət, Halal Nemət, Z Times, Xaricdə Təhsil Şirkəti.